Dünyada ən asan bərpa olunan enerji mənbəyi bəlkə də insan özüdür. Amma digər alternativ enerji mənbələrini bərpa etmək üçün də insan faktoru bu qədər önəmlidir. Azərbaycanda enerji yaşıllıqları salınacaq. Yaşıl enerjinin nə olduğunu artıq nəzəri bilirik, praktiki olaraq da örgəmimizə çox bir müddət qalmayıb. Energetika Nazirinin müavini Elnur Sultanovla bu mövzuda söhbət edəcəyik. Elnur müəllim, xoş gördük. Yaşıl enerji barəsində əslində məlumatlıyıq dediyim kimi nəzəri olaraq və bugün əsasən də ağıllı kənd konsepsiyası üzərindən buna bir qədər də yaxınlaşmışıq. Mən artıq sual verməyəcəm ki, yaşıl enerji nədir, iş nə yerdədir, yaşıl enerji ilə bağlı və yaşıl enerjinin özünün ağıllı kənd konsepsiyasındakı rolu nədir? Çox sağ olun sual üçün. Bildiyiniz kimi, cənab prezidentin müvafiq sərəncamı ilə artıq Qarabağın yaşıl enerji zonası olaraq hazırlanması üçün konsepsiya və baş planın hazırlanması prosesinə başlanıb. Bu prosesə biz Yaponiyanın məşhur TEPSCO şirkətini cəlb eləmişik. Artıq nümayəndələr Bakıdadır və işçi qruplar formalaşdırılıb. O çərçivədə real işə başlanılıb. Bu çox şaxəli prosesdir. Bircə onu qeyd eləmək istəyirdim ki, burada Yapon şirkətinin cəlbi həm texniki, həm iqtisadi, həm simvolik nöqtəyi nəzərdən əhəmiyyətlidir. Texniki ona görə ki, yaşıl enerji zonası həddindən artıq ən son texnoloji baxışları özündə ehtiva edən bir sistemdir. Və burada Yaponiya adı ilə Qarabağ adının yaşıl enerji kontekstində hallanması bütün dünyaya, bütün regiona, həm dostlara, həm rəqiblərə çox gözəl bir mesajdır. Və eyni zamanda da gələcəkdə Azərbaycana investisiya qoymaq istəyən şirkətlər üçün də bir mesajdır ki, etibarlı bir şəkildə və çox kompleks şəkildə bu sistem işlənir. Və bayaq qeyd elədiyiniz kimi, yaşıl enerji konsepti ağıllı şəhər və kənd konseptləri ilə çox yaxından əlaqəlidir. Və burada örtüşən məqamlar da həddindən artıq çoxdur. Bilirsiniz ki, Qarabağda olan məsələlərin bir mərkəzdən idarəsini təmin eləmək üçün əlaqələndirmə qərargahı yaradılmışdır. Bunun çərçivəsində 17 işçi qrupu fəaliyyət göstərir və bunun biri də enerji işçi qrupudur. Və eyni zamanda da həm Kənd Təsərrüfat Nazirliyi, həm Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyi ağıllı kənd və şəhər konseptləri üzərində çalışırlar və cənab prezidentin sərəncamı ilə adı çəkilən nazirlik və nazir bu işçi qrupunun da rəhbəri təyin edildi. Orada da işlər davam edir. Bütün hallarda ağıllı məskunlaşma və yaşıl məkan, yaşıl zona konseptləri çox örtüşür və ona görə burada koordinasiya çox-çox-çox əhəmiyyətlidir ki, bir-birimizin işini təkrarlamayaq və sinerji yaradaq və buradan ən qısa, ən səmərəli şəkildə bütün konseptləri əhatə edən bir proqramla ortaya çıxmış olaq. Ona görə bəli, üst-üstə düşən məqamlar həddindən artıq çoxdur. Öz-özlüyündə əlbəttə ki, mən detallara girmək istəmirəm, artıq görünür, tamaşaçılar da bu konseptlərlə çox tanışdı. Ümumiyyətlə, ağıllı konseptlər burada informasiyanın çox sürətli bir şəkildə real zamanda emal edilməsindən gedir söhbət. Amma yaşıl konsept əlbəttə ki, burada da məlumat emalı çox əhəmiyyətlidir. Eyni zamanda substantiv bir şəkildə enerjinin mənbələrinin yaşıl olması və bunun son istehlakıya qədər çatan proseslərin də ən səmərəli şəkildə həyata keçirməsini ehtiva edir. Amma dediyiniz kimi, örtüşmə nöqtələri çoxdur. Ona görə müvafiq nazirliklərlə və işçi qruplarla çox yaxından, koordinasiyalı şəkildə, dediyim kimi, Yaponiyanın TEPSCO şirkəti də Azərbaycanı yaxından tanıyan bir şirkətdir. Azərbaycanda bir çox enerji proyektində iştirak eləyib. Bu şəkildə bir sinerji yaranıb və burada da yekun olaraq bir məqamı qeyd eləmək istəyirəm. Bildiyiniz kimi, cənab prezidentin fevral sərəncamı ilə Azərbaycanda Azərbaycan 2030 milli sosial iqtisadi inkişafa dair milli prioritetlərdə 5 prioritetdən 10 məqsəd çıxır ki, bu məqsədlərdən biri bütün Azərbaycanın yaşıl enerji məkanı olaraq görməkdən ibarətdir. Və bütün Azərbaycan yaşıl enerji məkanı əlbəttə ki, bunun da mərkəzində Qarabağın ayrıca bir yaşıl enerji zonası olması da bu iki nəhəng dövlət proqramlarını birləşdirir. Burada da bir sinerji yaradır və bizim üçün o mənada inzibati olaraq çox məhsullar bir mühit yaranıb ki, biz qarşımıza qoyulan tapşırığı şərəflə həyata keçirmiş olaq. Yaponiya dediniz, Avrasiyada günəşi ilk görən ölkədir Yaponiya, yəni günəşin qədrini yaxşı bilirlər. Əgər Azərbaycana qədər gəlib investisiya qoyub burada günəş enerjisindən faydalanmaq istəyirlərsə, bu Yaponların ağıllı bizimsə tədbirli olmağımızdan xəbər verir. Yaponlar nə qazanacaq, biz nə qazanacaq?
Bilirsiniz, burada simvolizm de çok əhəmiyyətlidir. Bilirsiniz, Qarabağda xüsusən Ağdam üçün Qafqazın Hiroşiması ifadəsi məşhurdur. Onun üçün Yaponlar üçün de burada bir mənəvi bir bağ məsələsi var. Bu da bizim üçün əhəmiyyətlidir. Həm öz-özlüyündə, həm empatiya məsələsi de, həm də bütün dünyaya bizim bir mənada qarşılaşdığımız vəhşiliyi və faşizmi dünyanın tanıdığı bir konseptlə yaymaq çox əhəmiyyətlidir. O mənada simvolizm də əhəmiyyətlidir. Amma qeyd elədiniz, yəni Yaponlar bu sahədə həm ağıllı şəhərlər məskunlaşma texnologiyası, həm yaşıl texnologiyalar əlbəttə ki, ən öndə gedən ölkələrdədir. Və burada mühüm olan odur ki, biz hələ əlbəttə bunlar çox bahalı texnologiyalardır və Azərbaycan dövləti bütün başqa sahələrdə olduğu kimi Qarabağda da əsasən biz investor hesabına, dövlət büdcəsi hesabına yox, investorlar hesabına bu regionu canlandırmaq istəyirik. Azərbaycan büdcəsi əlbəttə ki, mümkün mərtəbə bəlkə müəyyən ölçülərdə garantiya verər uzun müddətli, amma birbaşa xərcləmələr olmayacaq. Ona görə biz birinci bunun konsepsiyasını və baş planını hazırlamalıyıq və burada da texnologiya gəlməzdən əvvəl konsepsiyanın doğru qurulması həm rentabellik nöqteyi nəzərindən, həm səmərəlik nöqteyi nəzərindən öz-özlüyündə böyük bir avantajdır və biz bu mərhələdə Yaponları işə cəlb eləmişik. Əlbəttə ki, istər-istəməz nəticələr ortaya çıxandan sonra yenə də hər bir ayrıca element üçün əlbəttə hərraj sistemləri olacaq. Bütün hallarda iqtisadi seçim meyarları ilə yekun qərarları, yekun gələcək şirkətlər müəyyən olacaq. Amma indiki halda məsələ Yapon şirkətinə ancaq konsepsiyanın və baş planın hazırlanması tapşırığından ibarətdir. Əsasən işğaldan azad olmuş ərazilər də qatılandan sonra təbii ki, torpaqlarımıza potensial nə qədərdir, yəni bu yaşlı enerjinin alınması üçün və bizim ehtiyacımız nə qədərdir? Bu çox gözəl sualdır. Azərbaycanın, bilirsiniz ki, bugün qoyuluş gücü olaraq bizim 7000 megavat ətrafında qoyuluş gücümüz var Azərbaycanda və bunun hardasa 17%-i bərpa olunan enerjidən gəlir qoyuluş gücü olaraq. Amma istehsal olaraq bu 7% civarındadır. Yəni istehsal çox böyük deyil və Cənab Prezidentin tapşırığı ilə biz 2030-cu ilə qədər Azərbaycanda bərpa olunan enerji payını ümumi qoyuluş gücündə 30%-ə çıxartma planına sahibik. Bu istiqamətdə də işlər gedir. Ümumilikdə Azərbaycan zəngin sayıla bilər. 23000 megavat güneş potensialı hesaplayırıq. Ən mühafizəkar hesablamalarla 3000 megavat güneş potensialı hesaplayırıq. Bunun əhəmiyyətli bir hissəsi Qarabağdadır. Xüsusən Qarabağda kiçik hidro potensialı həddindən artıq yüksəkdir. Araz çayı üzərində bilirsiniz ki, orada 2 il müddətində inşallah 140 megavatlıq Xudafərin Qızqalası stansiyamız hazır olacaq. Bütünlükdə potensial çox böyükdür. Amma buradan bir haşiyə çıxaraq onu da qeyd etmək istəyirəm ki, Azərbaycanın bugün enerjisinin mənbəyi ümumi olaraq götürəndə Xəzər dənizidir. Amma gələcək də Xəzər dənizi istiqamətini göstərir. Çünki dənizdəki külək potensialımız həddindən artıq çoxdur. Yəni dənizdəki külək potensialımız 157000 megavat olaraq hesablanır. Bu nəhəng bir rəqəmdir. Və mən sizə belə bir misal verim daha. Yəni 23 megavat, yəni bugün Azərbaycanda olan bərpa olunan enerji potensialı Azərbaycanın bütün ehtiyaclarını qarşılamaq üçün kifayətdir. Və əlbəttə ki, burada rentabellik məsələsi var. Tək problem odur ki, bugün bərpa olunan enerji sırf bazar şərtlərində ənənəvi enerji ilə rəqabət eləyə bilmir. Tam olaraq eləyə bilmir. Ona görə dövlətin subsidiyalarına ehtiyac var. Ona görə biz tələsmirik. Əlbəttə ki, biz ekologiya əhəmiyyətlidir, dünya bizim üçün də əhəmiyyətlidir, amma dünyanın ekoloji qədəri Azərbaycanın əlində deyil, çox daha böyük ölkələr var, çox daha böyük iqtisadiyyatlar var. Biz əlbəttə ki, xalqımız üçün, millətimiz üçün, dövlətimiz üçün ən uyğun olan, ən aşağı qiymətli opsiyonları seçməliyik və bugün də o biraz müəyyən iqtisadi cəhətdən müəyyən məsələlər yaratmaqdadır. Amma gələcəkdə mənə elə gəlir ki, bizim var olan potensialımız nəinki Azərbaycanın ehtiyacını qarşılamaqda, hətta ixrac üçün çox böyük imkanlar verməkdədir. Və bu, mən sizə bir şey də qeyd edeyim ki, bugün biz IFC ilə, Beynəlxalq Maliyyə Korporasiyası ilə deməli, araşdırmalar aparırıq və ilkin araşdırmalar göstərir ki, rentabelli olduğu təqdirdə və burada müəyyən miqyas olmalıdır. Xəzər dənizində əldə edəcəyimiz enerji həm elektrik enerjisi olaraq, həm də hidrogenə, yaşıl hidrogenə çevrilərək var olan boru xətlərimizlə Avropa bazarlarına qədər daşına bilər. Yəni, burada perspektivlər böyükdür. Bir mənalı Azərbaycanın gələcəyi bütünlükdə və mən gələcək deyəndə çox uzaq gələcəkdən bəhs eləmirəm. Bütünlükdə bərpa olunan enerji ilə təmin olunacaq və biz bərpa olunan enerji mənbələrindən istifadə edib həm elektrik enerjisini, həm yaşıl hidrogeni yenə də xarici bazarlara ixrac eləməyə perspektivi çox aşağı şəkildə görünür. Dənizin, dediniz, potensial böyükdür. Yaxşı, dənizdə mi
daha çox xərc tələb olunur bu infrastrukturu yaratmaq üçün, yoxsa quruda mı? Bu çox gözəl sualdır. Heyf ki, dənizdə daha çox daha maliyyətlidir. Biz bugün quruda bilirsiniz ki, Aqua Power şirkəti ilə Saudi Arabistanının artıq 240 megavatlıq külək enerji stansiyasının qurulması üzrə işlər çox sürətlə gedir. Yaxında bünövrəsi qoyulacaq bunun. Biz oradakı qiyməti dünyada ən aşağı olan qiymətlərdən biri olaraq almağı bacardıq və Azərbaycanda var olan bilirsiniz ki, dövlətin tarifinə görə külək enerjisinin qiyməti 5.5 qəpikdir və biz o qiyməti ala bildik. Yəni dünyada da bu 2.7 sent ətrafında bir rəqəmdir. Xırda bir araşdırma göstərər ki, bu dünyada əldə edilən ən aşağı qiymətlərdən biridir. Amma bugün dənizdəki 1 kilovat saat başına alınan enerji təqribən 6-7 sent ətrafındadır. Bu da bizim üçün, Azərbaycan bazarı üçün məqbul deyil. Çünki nəticə itibarilə daha yüksək qiyməti ya dövlət büdcəsindən, ya da xalq birbaşa öz cibindən ödəməlidir. Biz bunu məqbul hesab eləmirik. Ona görə kifayət qədər böyük araşdırmalara ehtiyac var onsuz da. Lokal olaraq çox böyük miqdarlarda daxili istehsala ehtiyac olacaq, müəyyən avadanlıqların və s. Yəni bizim planlamamızla çox uzun, ağır, mürəkkəb bir prosesdir. Amma bu ilkin araşdırmaların, əsaslandırılmış araşdırmaların aparılması ilə birgə zamanla o qiymətlərin düşməsi də mənə elə gəlir ki, bir neçə ildən sonra birləşəcək və artıq biz o məqamda həmin o potensialdan da ən geniş miqyasda istifadə eləmək şansı əldə edəcəyik. Neft sektorunda BP-nin payı və ümumiyyətlə neft istehsalatındakı rolunu gördük. Eyni BP səviyyəsində bir şirkəti gözləyək mi yaxın illərdə, amma yaşlı enerji sahəsində? Əslində çox-çox yaxşı suallar verirsiniz. Mən burada hər şeyi çox açıq deyə bilmərəm, amma Azərbaycan bir mənada 90-cı illərin əvvəllərində bütün dünyada ən inkişaf eləmiş ölkələrin, ən inkişaf eləmiş şirkətlərini konsorsium şəkildə ölkəyə cəlb elədi və bu hər mənada bunun nəticələrini, siyasi, iqtisadi nəticələrini görürük. Kadr potensialı nöqteyi nəzərindən Azərbaycana verdiklərini görürük və ilkin mərhələdə bənzər bir konseptin tətbiqi haqqında düşünülür. Yəni burada da, çünki nəhəng bir proyekt olacaq bu, kifayət qədər mürəkkəbdir, çox böyük miqdarlarda yatırım ehtiyacı duyulan bir proyektdir. Böyük ehtimalla yenə də dünyanın ən inkişaf eləmiş şirkətlərinin və konsorsium şəkildə cəlb edilməsi məsələsi də gündəmdədir. Amma dediyim kimi araşdırmalar bütün gücü ilə davam edir. Bu layihələrin icrasından sonra vətəndaşımızın enerjiyə olan münasibəti və rəftarı dəyişəcəkmi? Bu əlbəttə ki, bilirsiniz, bazarda 1776-cı ildə Adam Smith-in yazdığı kitabdan bəri bilirsiniz ki, bazar özü çox gözəl tənzimləyicidir. Və bərpa olunan enerjinin ən sürətlə inkişaf elədiyi ölkələr enerji qiymətlərinin kifayət qədər yüksək olduğu ölkələrdir. Yəni, tutaq ki, Avropada enerji kilovat saat başına 20 sentin üzərindədir. Bu da imkan verir ki, bərpa olunan enerji investoru rahatlıqla o bazara girsin, çünki eyni ətrafdakı bir qiymət onun xərclərini qarşılayır və öz investisiyasından geri qazanımını təmin edir. Azərbaycan sosial bir dövlətdir, rifah dövlətidir və bizdə elektrik enerjisinin qiyməti müqayisəli olaraq daha ucuzdur. Və bazar şərtlərinə görə bərpa olan enerjini cəlb eləmək üçün kifayət qədər aşağıdır. Yəni biz tarif səviyyəsində bir qiymət istəyəndə investorlar o qədər aşağı qiyməti təmin edəcək şəkildə investisiya gətirib oradan qazanc əldə edə bilmirlər. Amma dediyim kimi, biz müəyyən məqamlarda bunu əldə eləmişik və əsas məqsəd odur ki, araşdırmaların sürəti və zamanı ilə qiymətin düşüşü optimal bir nöqtədə birləşdiyi anda biz həmin o potensialı reallaşdıra bilək. Mənə elə gəlir ki, bu olduğu təqdirdə də artıq vətəndaşlarımız üçün burada xoş xəbərlər var. Vətəndaşlarımız üçün, necə deyərlər, universitet seçimlərini eləyən, gələcək karyera seçimlərini eləyənlər üçün məncə burada çox xoş xəbərlər var. Amma bütün hallarda nəticə itibarilə bu enerji istehsalına əmək sərf olunur, avadanlıqlar sərf olunur və burada həmişə qiymət elementi olacaq və həmişə onu ödəmək lazım olacaq. Və nisbi olaraq qiymət getdikcə düşür, amma nəticə itibarilə bütün dünyada olduğu kimi başqa sahələrdə digər qiymətlər də var. Yəni, öz-özlüyündə təbiətən heç nə dəyişməyəcək, dünya sevinəcək, ekologiyamız sevinəcək və əlbəttə ki, insan Bakı haqqında düşünəndə küləklər, şəhəri, günəşlər, ölkəsi Azərbaycanı düşünəndə var olan potensialdan maksimum şəkildə istifadə etmək haqqında hər zaman düşünür. Məncə, bütün vətəndaşlarımız üçün bu aydın bir məsələdir və ətrafı kirlətmədən, necə deyərlər, zamanında Qafqazın və bütün dünyanın neft-qaz sənayesi nöqteyi nəzərindən lider bir ölkəsi olan Azərbaycan, mənə elə gəlir ki, bugün
o yerdədir. Yenə də biz Qafqazın bilirsiniz ki, bərpa olunan enerji nöqtəyi nəzərindən lider ölkəsiyik. Hətta ayrıca olaraq biz Naxçıvan bölgəmizə baxsaq, Naxçıvanda elektrik enerjisinin 50%-dən çox bərpa olunan enerjidən alınır. Yəni dünya ilə müqayisədə, dünyadakı digər regionlarla müqayisədə bu çox yaxşı göstəricidir. Və mən onu deməyə gətirirəm ki, mənə elə gəlir ki, yaxın gələcəkdə Azərbaycan neft-qaz sahəsində dünyada lider və adı anılan bir ölkə olduğu kimi bu sahədə də adı anılan, lider məqamda olan ölkə statusu qazanmaq üçün ən yaxşı namizədlərdən biridir. Səhv etmirəmsə, potensialına görə elə Qarabağ Aran zonası ancaq Naxçıvandan geri qalar. Çox doğru, çox doğru. Bizim radiasiya səviyyəsi Qarabağın cənubunda çox yüksəkdir, ancaq Naxçıvandan geri qalır və biz o sahədə də indiki halda belə bir investorla çox ciddi müzakirələr içindəyik və mənə elə gəlir ki, yaxın zamanda da orada kifayət qədər sənaye miqyaslı bir günəş elektrik stansiyasının tikintisi ilə bağlı müəyyən xəbərlər, xoş xəbərlər eşitmə ehtimalı kifayət qədər yüksəkdir. Bir məsələni də xatırladım. Yəqin ki, əkinə yararlı sahələrlə bağlı artıq analizlər aparılıb. Yəni. Mütləq mənada bu əkinə yararsız sahələrdən gedir söhbət. Hı. Mütləq mənada, çünki bilirsiniz ki, bayaq çox doğru qeyd elədiniz. Bu əsasən Zəngilan, Cəbrayıl, Füzuli rayonlarıdır, xüsusən də Cəbrayıl və Zəngilan bölgəmiz xüsusən münbit torpaqlarına görə tanınan bir yerdir. Heç bir şəkildə münbit torpaqlar burada nəzərdə tutulmur və artıq dövlətimizin müvafiq qurumları ilə xəritələr hazırlanarkən münbit torpaqlar xaricində olan və sırf bərpa olan enerji nöqtəyi nəzərindən ən optimal ərazilərin seçim prosesi belə başlamışdır artıq. Ömrüm, təşəkkür edirəm. Sizə bol enerji arzulayıram. Çox sağ olun. Sizə günəşli günlər qabaqladı inşallah. Sağ olun. Təşəkkür edirəm, minnətdarım. Enerjidən adam simit kimi. Bəlkə də istifadə eləsək, daha yaxşı olar, daha ideal olar, amma bu dövrün texnologiyası ilə indiki texnologiyalar da fərqlidir. Biz bir müddət ağ qızıl, qara qızıl kimi bənzətmə, amma eyni də çox vacib anlayışlar həyatımıza girdi. İnanıram ki, yaşıl enerji ağ qızıl və qara qızıldan daha populyar bir terimli olacaq. Özədirnə arasında yox, həqiqətən bir olacaq. Hələlik.